Salam hörmətli izləyicilərimiz. Yeni Ramanda Şuşa şəhərinə yaxın Qubadlı marketin yaxınlığında yerləşən 3 sot torpaq sahəsinin içində inşa edilmiş 2 otaqlı həyət evinin çəkilişini sizə təqdim edirəm. Kürsülü evdir, 4 daş kürsülüdür. Həyət evin arxasındadır. Gəlin göstərim. Belə geniş həyəti var. Qoşa daşla inşa edilmiş evdir. 4 daş kürsülüdür dediyim kimi. Darvazası. Ev padmayak vəziyyətdədir. Şkaturlu vəziyyətdədir. Bu vəziyyətdə satılır. Bu yanda sağda sanitar qovşağıdır. Bura bir otaqdır. Buranı mətbəx eləmək olar. Bura növbəti otaqdır. Buranı qonaq otağı eləmək mümkündür. Bu yanda da növbəti bir otaqdır. Buranı da yataq otağı eləmək olar. Kanalizasiya var. Su, qaz, işıq hamısı qapının ağzından keçir. Ətraflı məlumat üçün 055 525 66 56 nömrə ilə əlaqə saxlaya bilərsiniz.